Azərbaycanın səhiyyəsində də çox böyük inkişaf göz qabağındadır və səhiyyənin də içərisində deyərdim ki, ən böyük inkişaf onkologiya sahəsindədir. Belə ki, Milli Onkologiya Mərkəzində bugün insanlar üçün yaradılmış şərait dünyanın ən qabaqcıl, ən aparıcı klinikaları ilə bir sırada bəlkə də onlardan üstünlük təşkil edir. Milli Onkologiya Mərkəzi dünyanın ən qabaqcıl aparıcı tibbi texnologiyalar şirkəti olan Varian şirkəti ilə demək ki, sentyabr ayında 2014-cü ildə Milli Onkologiya Mərkəzinin baş direktoru Cəlil müəllim tərəfindən imzalanma mərasimi oldu və burada da məqsəd Azərbaycanda həmin Varian şirkətinin təkmilləşdirmə bazasının açılmasından ibarət idi. Onu da qeyd edeyim ki, həmin şirkətin təkmilləşdirmə bazası Avropanın 5 ölkəsində var ki, 6-cı ölkə artıq Azərbaycan oldu.